Sağlık yaxşı bilirdin aslında dar günlədi. Ya pulu böyüktün balacı qaldı bar vermədi. Show biznesə döyüşdə səni görmədim. Gedib də klublarda 100 manata dar gelədim. De darvi nədi mən day demədim. Gördüm bacara yox qəldim edim day bir battle. Birinci round for adiməti. Yaxşı olmayacaq bu battle da aqibəti. Sən məhsus antrekin qeydirmədi. Necə ki Yaponiyolu Bakını mayim elədi. Ay belə dün özünü hayf elədi. Səni bitir bu günlə rap olan day görəvi. Bir zamanlar Yaponla bir yerdəydi. O məşhur olmaq istəyirdi. Mən də riplə fəxri demək isə daha çox pul qazanmaq yələtməyini. Mənəsə protest rap, mənəsə həqiqət dedim. Rapdə görməmişdim səni kimi basıb bağlıya. Damarlarımı şeylə kəsib bağlıya. Zəngin ölkəmin tək kəsib oğluya. Mən Kürda xanlı bayram həm də Rəşət ağlıya. Pasterin qeydirmə plagiatıdır. Çünki xatırladır bugün mənə pis teatrı. Nə olduğunu öyrənməyib deyəsən bunlar battle. Mənim kütləmin səsi gücüdür gladiatrı. Yaponla bu qədər yuxu məncə bəsidir. Klanların ən böyük ədiyəsi onu aitmağıdır. Bu Eminem'in kamikaze fəsəfəsidir. Bu M-Kaliber andırılıb qayıtmağıdır. Yapon məməli heyvan bir məməlidir. Elədi satmalısız game laton görməməlidir. Yəni biz zərbəylə knockdown eləməlidir. Amma ki karyeralarına son verməməlidir. Dost, üstünə gülürlər inanma onlara dost. Yıxıldın qalxmağı bilməlisən amma boz. Ağ zənciri, azad olmaq üçün qır zənciri. Mike məndədir məndə əfsanə. Mində addım atmalısan dost sən geri sus. Sən də hater oldun indi ikini quz. Ağla bu da sənin payın sən də sus. Səpirəm yaralarına atıram duz. İndi dənə kimdə burada teknik boz. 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 İndi dənə kimdə burada teknik boz.